Deməli bu sualda 200 ml natrium hidroksid məhlulunun içərisinə 4 q natrium hidroksid olduğunu görürük. Məhlulun molar qatılığını hesablamaq tələb olunur. Molar qatılığın düsturuna görə C = n / V və məhlulun həcmi ml ilə verildiyi üçün 1000 vururuq. Çünki cavabda da gördüyümüz kimi, qatılığın vahidi mol bölünsün litrlə ifadə olunmuşdur. Ona görə biz həcmi millitrlə verilədiyi üçün həcmi litrə çevirmək üçün ifadəni 1000-ə vururuq. Natrium hidroksidin Məri 40-dır. Deməli, 40 qramı əgər 1 moldusa, onda 4 qramı 0.01 mola bərabərdir. Beləliklə qiymətləri yerinə qoyuruq. Natrium hidroksidin mol miqdarı 0.1-dir. Həcmi məhlulun 200 ml-dir və həcm millilitrlə verildiyindən onu litrə çevirmək üçün 1000 vururuq. İxtisar gedir. Qalır 5. 0.1 molu da 5-ə vurduqda cavab alınır 0.5 mol / litr. Doğru cavab C bəndidir.